Salam, Azərbaycan dilində xəbərlər proqramı MOAMB-nin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Son 24 saat ərzində Gürcüstanda yeni koronavirus hallarında kəskin azalma müşahidə edilir. Ölkədə aparılan 24.358 testdən COVID-19 yalnız 508 şəxsə təsdiqləndi. Gündəlik koronavirusun aşkarlanma nisbəti isə 2,9% endi. Yeni koronavirus hallarından 252-si Tbilisi'de 61-i, Acaristan'da 48-i isə Samegrelozu Musvaneti'de aşkar edildi. Son 24 saat ərzində ölkədə 1481 nəfər sağaldı, 17 pasiyent həlak oldu. Koronavirus əleyhinə peyvənləmə ölkədə fəal şəkildə davam etdirilir və Suabaşı icadına Yeni Gürcüstan Teatrının həm Trupas, həm də texniki qrupu bugün yoluxucu xəstəliklər xəstəxanasında peyvənd edildilər. Aktorların sözlərinə görə peyvənd teatrın açılışına və yeni mövsümə təsadüf etdi. Yaxın gələcəkdə Gürcüstan yeni dozalarda müxtəlif peyvəndlər alacaq. İmmunolaşdırma Şurasının özü İvan Çıxayicənin sözlərinə görə Gürcüstana 43 min doza AstraZeneca və 500 min doza Sinopharm ithal ediləcək. Hazırda ölkədə peyvəndləmə prosesi kifayət qədər aktivdir. 121 min insan peyvənd olunub və əhalinin aşılamaya münasibəti müsbətdir. İvan Çıxayicə peyvəndləmədən sonra müşahidədən başqa xüsusi tövsiyələrin olmadığını və əsas yan təsirlərin istilik və ümumi zəiflik olduğunu izah edir. Tbilisi enerji abunəçiləri təbii qazın hər kub metri üçün 7834 tetri çox ödəyəcəklər. Səmək'in qərarına əsasən Tbilisi enerji abunəçiləri 46.138 tetri əvəzinə əlavə dəyər vergisi daxil olmaqla 53.972 tetri ödəməli olacaqlar. Yeni tarif 1 iyun tarixinə qüvvə minəcək və 2022-ci ilin 31 dekabr tarixinə dək davam edəcək. Tbilis Enerji qaz istehlakçı tariflərinin artırılması ilə əlaqədar bəyanat yaydı. Şirkətin açıqlamasına görə şirkət qazı 34 tetriyə alır və 26 tetriyə satır. Bahalaşmış həyat və dəyişməz aylıq əmək haqqı. Geostat nəyi müəyyənləşdirdi və bir nəfərin yaşayış minimumu nə qədərdir? Qiyməti 100-200% artan ilkin istehlak məhsullar və dərman vasitələri. Daha ətraflı şəkildə sürjetdə izləyək. Zəifləşmiş iqtisadiyyat, ucuzlaşmışları və ilkin istehlak mallarının 3 qat artan qiyməti. Pandemiyanın 3-cü dalğası şəraitində ölkədəki reallıq belədir. Fəlakətdir. Əgər gilas 18 lari dəyərindədirsə, deməli ağlamalı vəziyyətdəyik. Bu tərəvəzlər mənə ətdən baha başa gəlir. Hər şey o qədər bahalaşıb ki, budur, bizim limon 5 lari dəyərindədir. Meyvə və ya tərəvəzi dənə-dənə almağa çalışan və öz sağlamlığı hesabına qənaət edən alıcımı, yoxsa bank krediti ilə məhsul alan və məhsulu gözü önündə xarab olan satıcımı? Bu, elə bir vəziyyətdir ki, kimin daha pis gündə olmasını anlamaqda çətinlik çəkirsən. Bir bax, gör, satılmadığına görə nə qədər məhsulum xarab olub. Bunun üçün 2 lari ödəmişəm, alınmadığına görə isə 1 lariyə satıram. İnsanlar çətinlik çəkirlər, pulları yoxdur. Bu paytaxtın əsas bazarlarından biridir. İnsanların sosial vəziyyəti bu vəziyyətə görə hər şeyə və hər kəsə qıcıqlanmaları burada xüsusilə hiss olunur. Yaşamaq üçün vacib olan məhsulların bir göz qırpımında bahalaşması və evə, az yaşlı uşaqların yanına əli boş qayıdarkən təmkinli davranmaq olduqca çətindir. Satıcı bazarda 3 ay bundan əvvəl 1 litr duru yağın, topdan satış qiymətinin 3 lari 50 qəpik olduğunu deyir. Bugün isə dəyəri 8 laridir. Saksatın aprel ayına olan göstəricilərinə görə bir tək duru yağ və yağ məhsullarının qiyməti 40% bahalaşıb. Gürcüstanın Milli Statistika Xidmətinə verilən məlumata görə yetkin bir adam üçün yaşayış minimumu 202 laridir. Gəlin görək, 202 lariyə nəyi almaq olar? Qəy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 
Gigiyena ve qeyri-qida məhsullarını bir kənara qoysaq, real olarak bir insana bir ay ərzində lazım olan ve həyat üçün zəruri qida məhsullarını 200 lariyə satın ala bilməzsiniz. Nino Kvirkviya iki uşaq anasıdır. O bilir ki, pandemiya zamanı uşaqların immunitetinin zəifləməməsi üçün onların tam şəkildə qidalanması zərur edir. Üç qat bahalaşan qiymətlər şəraitində ailədə böyüklər öz tələbatlarını bir kənara qoyur və ailənin bütün maliyyə resursu uşaqlara xərclənir. Pediatr da mümkün qədər mövsümü meyvə yemələrini məsləhət görür. Həmçinin ət və süd məhsulları da. Lakin gündəlik almaq çox çətin olur, çünki qiymətlər çox bahadır və çatdıra bilmirik. Yaşı yuxarı olan insan gündəlik olaraq çiyələk yemək edə bilər. Lakin uşağa hər gün almalıyam. Hər şey iki dəfə bahalaşır və təəssüf ki, gəlir olduğu kimi qalıb. Gənc ananın fikrincə, ailə üzvlərinin yardımı olmasaydı, pandemiya şəraitində onun maaşı uşaqların adi ehtiyaclarını belə görə bilməzdi. Körpələri süni süd qarışığı ilə qidalanan valideynlər olduqca ağır vəziyyətdədirlər. Məsələn, mənim 10 aylıq ekizlərim var. Xoşbəxtlikdən 8 aya dək ana südü ilə qidalanırdılar. Lakin daha sonra süni süd qarışığını rasiona əlavə edəsi oldu. Onların bir tək səhər axşam süni süd qarışığı ilə qidalanmalarına baxmayaraq, aylıq 300-400 lari xərcimiz olur. Uşağın xəstələnməsi halında isə vəziyyət daha da ağırlaşır. Çünki dərman qiymətlərinə nəzərə alarsaq, adi virusa yoluxma halında belə uşağın sağalması minimum 100-150 lariyə başa gəlir. Bahalaşmış həyat əsasən də dərmanların qiymətlərinin artması əhalinin ən həssas təbəqəsinə, pensionerlərə ziyan vurub. Biz onlarla Vera bağında görüşdük. Dərmanım 2 il bundan əvvəl 90 qəpik idi, indi isə 1 lari 47 qəpikdir. Ürək dərmanı deyirəm, dərmanları almaq üçün avtomobilimi satmışam. Heç kim bizi düşünmür, pensioner ölməlidir. Hər şey bahalaşıb, təkcə dərmanlar deyil, qidanın qiyməti də 2 qat artıb. Dünya Bankının məlumatına görə 2020-ci ildə Gürcüstan iqtisadiyyatı 6,2% azalıb. İqtisadçılar ölkənin dırnaqarası 2 lockdownundan düzgün istifadə edə bilmədiyini bildirirlər. Peyvənləmə prosesi gecikib. Məhdudiyyətlər və siyasi böhran isə özəl biznesi son dərəcədə çətin vəziyyətə salıb. Vaxt itirdik və səhv yolu seçdik. Əlbəttə ki, keçən il keçirilən seçkilər bu baxımdan bizi əngəlləmiş oldu. Ölkədəki siyasi proseslər gedirdi. Bunun ardınca ümumiyyətlə iqtisadiyyata müsbət təsir göstərməyən və əksinə mənfi təsir göstərən siyasi böhran yaşandı. Eləcə də dırnaqarası 2 lockdownla müvafiq şəkildə istifadə edə bilmədik. Peyvənləri vaxtında ala bilmədik və kiçik bir ölkə olaraq istifadə etməli olduğumuz bir üstünlüyə sahib idik. Lakin istifadə edə bilmədik və peyvənləmə biznesə qoyulan məhdudiyyətləri daha tez qaldırma imkanı verəcəkdi. 2020-ci ildə Dünya Bankı və Valyuta Fondunun ölkədəki iqtisadi enişin 6,2% və inflasiyanın 7,2%-lik göstəricilərdən paralel şəkildə danışdığı bir zamanda Gürcüstan İqtisadiyyat Naziri bərpa yolundakı ölkə iqtisadiyyatına işarə edirdi. Məhz struktur islahatları və həmçinin böyük infrastruktur layihələri sayəsində iqtisadiyyatımız artıq bərpa olunma yoluna qədəm bastı. Nə olsun ki, istehlak qiymətlərində kartıma görə Gürcüstan dünyada 34-cü yerdədir. Trading Economics-in göstəricilərinə əsasən Gürcüstanda yüksək inflasiya səviyyəsi 160 ölkə arasında 33-cüdür. 2021-ci ilin aprelində Saksat-ın göstəricilərinə görə səhiyyə sahəsindəki xidmətlər də 13,8% bahalaşıb. Yanacaq qiyməti 12,4%, şəkər və şirniyyat 12,3%, çörəyin qiyməti isə 6,4% bahalaşıb. Duru yağın qiyməti rekord həddə 40% bahalaşıb. Gəlirlərin azalmasına və fəlakətli şəkildə qiymətlərin bahalaşmasına baxmayaraq, İqtisadiyyat Naziri 2021-ci ildə də ölkə iqtisadiyyatının dirçəlməsindən danışır. Üçüncü dalğanın yaxınlaşması ilə əlaqədar olduqca böyük bir təhlükə ilə üzləşməyimizə baxmayaraq, iqtisadiyyatın canlanmasına dair çox müsbət gözləntilərimiz var.
Pandemiya şəraitində əhaliyə iqtisadi və sosial təzyiqi azaltmaq üçün dövlət nə edir? Bu əsas suala İqtisadiyyat Nazirliyindən cavabımız yoxdur. Çünki bir neçə gün ərzində yazmağa çalışdığımız müsahibə baş tutmadı. İqtisadiyyat sahəsi üzrə mütəxəssislərin fikrincə, ölkənin iqtisadi böhrandan çıxışının yeganə yolu peyvənləmə prosesinin sürətləndirilməsindən keçir. Bugün iqtisadçılar peyvənləmə ilə əlaqədar həkimlərdən daha çox danışırlar. Niyə? Çünki peyvən bu vəziyyətdən çıxış yoludur. Peyvənləmə nəticəsində ölkəni daha sürətli aça biləcəyik, daha sürətlə biznesi açacağıq və gələcək üçün heç bir təhlükəmiz olmayacaq. Gözləntilər çox vacibdir. Bugün bütün beynəlxalq təşkilatların və yerli, nüfuzlu iqtisadi tədqiqat təşkilatlarının araşdırma və təqdimatların ilkin sayda. Ölkədə peyvənləmə tempinin necə irəliləməsi dairdir. Bu vaxtda olan məlumatlara görə Gürcüstanda indiyədək yalnız 125 min nəfər peyvənd olunub. Bu isə ölkə əhalisinin kiçik bir faizini təşkil edir. Valuta Fondu və Dünya Bankının göstəricilərinə görə Gürcüstan pandemiyadan əvvəlki iqtisadi səviyyəyə Nikbin ssenari ilə 2022-ci ilin sonunda yaxınlaşacaq. Bu isə deməkdir ki, ölkə pandemiya və siyasi böhran səbəbi ilə 3 il itirib. Quriyada güclü yağın, Grigoleti-də 3 ev yandı. Yağın zamanı xəsarət alan olmayıb. Yağın dəniz kənarında taxta yay evində baş verib və güclü külək səbəbindən yaxınlıqdakı bağ evlərinə yayılıb. Güclü yağın nəticəsində 2 ev tamamilə yanıb, yerli sakinlər əşyaları çıxara bilməyiblər və 3-cü taxta kotec qismən zədələnib. 4 yağın söndürmə qrupu yerindəcə səfərbər edildi. Yağın hal-hazırda lokallaşdırılıb. Polşa prezidentinin Gürcüstana səfəri davam edir. Andrzej Duda Gürcüstanın baş naziri ilə görüşdü. Hökumət administrasiyasına keçirilən görüşdə iki ölkə arasındakı əməkdaşlığın əsas istiqamətləri müzakirə edildi. Polşanın Gürcüstanın suverenliyi və ərazi bütövlüyü eləcə də Avropa və Avroatlantik inteqrasiyası üçün güclü dəstəyinin vacibliyi vurğulandı. İclasda gələcəkdə iş forumlarının planlaşdırılacağı və işgüzar əlaqələrin dərinləşdiriləcəyi qərar alındı. Andrzej Duda Gürcüstan prezidenti ilə görüşdü. Salim Zurabişvili Polşalı həmkarını Orbeliyani sarayında qonaq etdi. Üzbəüz görüşdən sonra ortaq mətbuat konfransı təşkil edildi. Gürcüstan prezidentinin dediyinə görə Polşa Respublikasının prezidenti Andrzej Dudanın müstəqilliyinin bərpasının 30-cu il dönümündə Gürcüstana gəlişi iki ölkə arasındakı dostluğun və həmrəyliyin ifadəsidir. Zaza Qaxıladzənin qaçırılması və ən ağrılı məsələlərdən biri olaraq 12 il müddətinə məhkum edilməsi barədə danışdıq və ailəsinə qayıda bilməsi üçün hamımız bu məsələni həll etmək üçün birlikdə çalışdıq, dedi Salim Zurabişvili. Azərbaycan Respublikasının baş naziri Əli Əsədov Gürcüstanın baş naziri İraqli Qaribaşvili Gürcüstanın müstəqillik günü münasibəti ilə təbrik edir. Bugün biz Azərbaycan ilə Gürcüstan arasında dərin tarixi köklərə söykənən və strateji tərəfdaşlıq ruhundakı çox şahəli əlaqələrdən məmnunuq. Yüksək səviyyəli dövlətlər arası münasibətlər, enerji və nəqliyyat sahəsindəki geniş miqyaslı və birgə layihələr, daim böyüyən humanitar əlaqələr tərəfdaşlığımızın vacib amilləridir. İnanıram ki, Azərbaycan ilə Gürcüstan arasındakı münasibətlər xalqlarımızın iradəsinə uyğun olaraq uğurla inkişaf edəcək və bu da öz növbəsində mehriban qonşuluq və dostluq ənənələrinə sadiqdir. Belə xoş gündə sizə sağlamlıq və işinizdə uğurlar. Dost Gürcü xalqına əmin, amanlıq və firavanlıq diləyirəm, deyə Azərbaycan Respublikasının baş nazirinin məktubunda deyilir. Nika Melianın məhkəməsi təxirə salındı. Təşəbbüskar prokurorluğun məhkəmədən əvvəl bağlamış müqaviləni pozduğunu iddia edən Melianın vəkili oldu. Bugünkü məhkəmədə ittihamçı iki şahid təqdim etdi, lakin müdafiə tərəfi onların dindirilməsini istəmədi. Məhkəmədə tərəflər arasında mübahisə yaşandı. Vəkilin sözlərinə görə prokurorluq onlara iclasa hansı sübutları araşdırdıqlarını əvvəlcədən bildirməyib və bununla da razılığı pozub. Georgi Kondaxişvilinin sözlərinə görə Nika Melia ilə görüşmək və müsahibə almaq istər. Bundan sonra müdafiə strategiyası barədə razılığa gələcək. Bu səbəbdən müdafiə tərəfi iclasın təxirə salınmasını istədi.
Azərbaycan-Ermənistan sərhəddində vəziyyət gərgindir. Azərbaycan hərbiçiləri 6 erməni əsgərini əsir götürdülər. Azərbaycan Müdafiə Nazirliyinə verilən məlumata əsasən, Ermənistan hərbiçiləri Azərbaycan ordusunun mövqelərinə gedən tədarük xətlərini minalamağı planlaşdırırdılar. Ermənistan Xarici İşlər Nazirliyi hadisəni təxribat adlandırır və əsgərlərin dərhal geri qaytarılmasını tələb edir. Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatından görə, Ermənistan uzun müddətdir ki, iki ölkə sərhəddində gərginliyi qəsdən artırmaq siyasətini davam etdirir. Ukrayna Xarici İşlər Nazirinin bəyanatı. Dimitri Kulebanın sözlərinə görə NATO-nun Ukraynanın üzvlüyü ilə bağlı açıq qapı siyasətinə heç bir irəliləyiş yoxdur və ölkənin Alyans sammitinə nə üçün dəvət edilməməsi Kiyev üçün qaranlıqdır. Xüsusilə sammitin Ukrayna-Rusiya sərhəddində gərginliyin artması fonunda keçirildiyi bir vaxtda. Kuleba Kiyevin NATO-nun açıq qapı siyasətinin davamlı olaraq təsdiqləməsindən görə minnətdar olduğunu söylədi. Lakin nazir son 13 ildə bu istiqamətdə heç bir addım atılmadığını söylədi. Bu sezon 8.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.